Təhsilini xaricdə davam etdirmək istəyən tələbələr, eləcə də təhsilini bitirib karyerasını zənginləşdirmək istəyən vətəndaşların sayı çoxdur. Təbii ki, bunları əldə etmək üçün əsas xarici dil hesab edilən ingilis dilinin yuxarı səviyyələrinin öyrənilməsi vacibdir. Belə ki, IELTS, TOEFL proqramlarının tədris olunduğu kurslara müraciət etmək və eləcə də imtahan verib nəticə əldə etmək məqsədə çatmaq üçün əsas vasitələrdən biri hesab edilir. Paytaxtda yerləşən universitetlərdə təhsil alan, eləcə də yaşayan vətəndaşlar üçün bu nəticəni əldə etmək elə də çətin olmur. Çünki başı belə kurslara rast gəlmək mümkündür. Bölgələrdə isə bu vəziyyət Bakı ilə müqayisədə xeyli fərqlidir. Bölgələrdə ali təhsil alan tələbələrin xaricdə oxumaq arzusu bir növ ürəyində qalmış olur. Çünki xaricdə təhsil üçün əsas hesab edilən IELTS və TOEFL kimi dərəcələri almaq üçün belə kursların bölgələrdə olmaması və yaxud da barmaqla sayılası qədər olması ilə əlaqədardır. Hər halda, bölgələrdə də bir sıra böyük universitetlərin filialları yerləşir ki, burada da yüzlərlə tələbə təhsil alır. Bu tələbələrin də xaricdə oxumaq və işləmək arzusunun olması danılmazdır. Ancaq belə kursların olmaması və yaxud da həddən artıq az olması onların arzularını ürəyində qoyur. Hər hansı bir xaricdə ya işləməyə getsə, ya oxumağa təhsilimizi davam etdirməyə getsə, bu əlbəttə mənfi təsir göstərir. Çünki o kursların olmaması bizim dil öyrənməyimizə də təsir edir. Mən axtarmışam, yəni məsələn indi gedir və tələb edirəm əlimdən. O, məncə, yetərində çatdırır fikrini. Məsələn, bu çox mini balaca kursdur, yeni açılan bir kursdur, amma müəllim təkdir də, yəni. Axtarmışam, yəni bir-iki yer tapdım, sadəcə keyfiyyət cəhətdən xoşuma gəlmədilər. Hazırlıq səviyyələri xoşuma gəlmədi. Müəyyən bölgələrdə ən azı barmaqla göstəriləcək qədər olsa daha müsbət olardı. Belə ki, yenə də təhsilimizi daha da inkişaf elətdirmək üçün, daha yüksəklərdən səsimizin gəlmək üçün. Amma yenə də əgər istəyirsə təhsil almağı, təhsili davam elətdirmək istəyirsə, məncə bizim üçün bir əngəl deyil. Bu kursları keçir oxsa, lap qarışda oxumasaq belə, ölkə daxilində iş tapanda bizə bunun yəni çox böyük köməkləri olur. Ona görə bunların olması daha yaxşı olardı. Universitetdə oxuduğum bir müddətdə yəni elə bir kurslarla maraqlanmamışam sözün açığı. Paytaxtla yanaşı bölgələrdə də sayı durmadan artan xeyli abituriyent və xarici dil kursları var. Bəs bölgələrdəki bu kurslarda ingilis dilinin ali səviyyəsinin tədris olunmamasının səbəbi nədir? Kurs əməkdaşları bu məsələyə belə aydınlıq gətirir. O səviyyədə olan tələbələrə, insanlara ehtiyac yoxdur. Yəni, burada o səviyyədə iş yox, iş yerləri də yoxdur. Tələbat yoxdur deyə müraciət olunmur. Əgər müraciət olunsa, elə kurslar açılar və davamlı fəaliyyət göstərə bilərlər. Bölgələrdə IELTS və TOEFL proqramlarının tədrisi ilə məşğul olan kursların azlığına əsas səbəbi isə müraciətlərin azlığı ilə əlaqələndirilir. Eləcə də tədris vəsaitinin az olması da onlara mane olan amillərdəndir. Rayonlara sifarişlə onlar gətirə bilərik də. Yəni, Bakıya sifariş edirik, sifarişlə gətirmək olur, var Bakıda. Amma harasa indi bu dəqiqə hansısa mağazinə müraciət eləsə, o səviyyədə kitablar yoxdur. Var danışıq səviyyələri olan üçün kitablar. Amma IELTS kursları üçün, yəni o səviyyədə olan kitablar hələ ki yoxdur, sifarişlə gətiririk. Hər halda cəmiyyət üçün yararlı olacaq hər bir gəncin potensialından istifadə olunmalıdır. Odur ki, belə gənclərin potensialının üzə çıxarılması üçün bölgələrdə də belə kursların sayının artırılması və orada tədrisin səviyyəsinin yüksəldilməsi vacibdir.